Məlum olduğu kimi, Azərbaycan Respublikasının Qarabağ bölgəsində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələri tərəfindən ölkənin hava məkanından istifadə etməklə uçuşlar yerinə yetirən Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinə və xarici aviya şirkətlərə məxsus mülki hava gəmilərinin naviqasiya sistemlərinə qarşı radiomaniyələr tətbiq edilmiş və bu barədə dəfələrlə beynəlxalq ictimaiyyətə məlumatlar verilmişdir. 2021-2023-cü illər ərzində belə radiomaniyələrin tətbiqinin intensivləşməsi həmin ərazilərin yaxınlığında yerləşən radar stansiyalarına global naviqasiya PEG sistemlərindən siqnalların daxil olmasında fasillərin yaranması, siqnalların qəbuluna maneələrin törədilməsi, habelə Qarabağ bölgəsi ətrafında uçan mülki hava gəmilərində naviqasiya siqnallarının itməsi ilə müşahidə olunmuş və bununla da mülki təyyarələrin idarə edilməsinin müvəqqəti itirilməsinə və aviasiya qəzalarına səbəb ola biləcək çoxsaylı cinayət faktları qeydə alınmışdır. Azərbaycanın Qarabağ bölgəsində qanunsuz erməni silahlı birləşmələrinin törətdikləri terrorçuluq və digər cinayətlərin araşdırılması ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətində davam edən cinayət işinin istintaqı zamanı lokal xarakterli antiterror tədbirləri nəticəsində təksilah edilmiş sözü gedən silahlı birləşmələrin sərəncamında olmuş digər xüsusi texniki vasitələrlə yanaşı xaricdə istehsal olunan Poli 21M həmçinin yük avtomobillərinin bazası üzərində qurulan Repellent 1 tipli və kustar üsulla quraşdırılmış radioelektron mübarizə kompleksləri də aşkar edilmişdir. Taktiki texniki göstəricilərinə əsasən, Poli 21M kompleksinin 150 km-dək məsafədə yerləşən obyektlərə GPS, GLONASS, Galileo, BeiDou və s. tipli PEG navigasiyası sistemlərindən daxil olan siqnalların məhdudlaşdırılması və radiomaniyələrin yaradılması üçün istifadə edildiyi müəyyən edilmişdir. Repellent 1 kompleksindən havada olan obyektlərin radiorabita vasitələrinin idarə etmə və məlumat ötürmə kanallarının siqnallarının 35 km-dək məsafədə aşkarlanaraq fəzada yerinin, istiqamətinin, sürətinin təyin edilməklə izlənilməsi, idarə etmə və naviqasiya sistemlərinin işinə radiomaniyə yaradılması, eləcə də kustar üsulla quraşdırılmış radioelektron mübarizə komplekslərindən obyektlərə GPS və GLONASS naviqasiya peklərindən daxil olan siqnalların məhdudlaşdırılması və radiomaniyələrin yaradılması istiqamətində istifadə edildiyi təsbit olunmuşdur. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam edir.